Salam. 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 Özünüzü təqdim edin. Bəli, Fazil Şirinoğlu. Həsənova Xayələ. Rəsul Ələkşiyev. Mən Dagova Gülnara. Məktəbi neçənci ildə bitirmişsiniz? 70-ci ildə. 2004-də. 96'da qutarmışam. 96'da da universitetə girmişəm. 2018-ci ildə. Peşəniz? Müəllim olub. Peşəm rəssam. Bədən tərbiyə müəllimiyəm. Tarix müəllimi. Məktəbdə yadda qalan ən xoş xatirələriniz? Uşaqlar o vaxtı məktəblərdə günə baxan tumu çıxdamağa cəza vermirlər. Çox qəti qadağan. Mənlə oturan uşaqlar simişqa deyilərdir. Günə baxan tumu alıb gətirir, çıxdırırlar. Partanın böyrü dolub. Bir riyaziyyat müəllimimiz vardı. Çox təqiqətən tələbkar müəllim idi. Müharibə iştirası. Bu gəldi, gedir ki, mənə dedi, qalx ayağa qalxdım. Deyir, simişqa, günə baxanı sən çıxdamsan, dedim, yox. Dedi, dilinlə yala. Dedim, müəllim, nə tər dilinlə yala, mən çıxdamam. Nə yoldaşımı sata bilmirəm. Dedi, kim eləyib, dedim, bilmirəm. Dedi, onda sən eləmirsən. Nəyəsə, bunun üstündə məni 3 gün məktəbdən qovdular. Günah qaldı mənim üstündə. Sonra Allah rəhmət etsin qocalara, qoca nənəm vardı və bala dərsən gündüm, dedim, bəs filan müəllim mənim məktəbə qoymur. Niyə? Nəyəsə, gəldi. Müəllim, bəs sən nəvən tərbiyəsini eləyib belə heylə. Dedim, müəllim, mən çıxdamamışdım. Dedi, bəs çıxdamamışsan, sən nəxə bir yerdə otururlar. Özü də böyründə də sinişkənin tumuda, günəbaxın tumuda doludur. Niyə? Mən sizi satmadım o uşaqları. Qaldı mənim boyumda, nəyəsə, müəllimə də dedi, sən gəlmişsən, qoca və arvasıdan, müəllim onu sonra qardı, çoğundu, sənin xətirət üçün buraxarım, dərsən. Sonra aradan illər keçdi, bu keçdi bir bədii yazıya, bədii bir hekayə şəklində bunu işlədim. Qələm aldım. Qələm aldım. Sonra da elə oldu ki, həmən o nadişliyimin ucundan, demək, məni orta məktəb onun sinifdə saxladılar. Nəyəsə, bu acıqlarla sənətlərimi aldım, çıxdım, getdim, acıbədə oxum. Birində təzərinə təkib oxum. Ən böyük arzum sürücü olmaq olub. İndi bu müəllimlə, həmən o müəllimin uşağını kəsməyin xatirə düşüm, hazırlaşdım, gəldim, ədəbiyyətə verdim sənətlə. Vaxt zaman gəldi, üstü qutardım, getdim, həmən müəllimin uşağı gəldi, düşdüm mənim əlimə. Nəyəsə, birində imtihan getdi, komisiyaydı, yoxladıq, qiymət düşdü, güclə üçə. Axırda müəllimə ağladı, dedi ki, əgər bu qız ali məktəbdə imtihan verir, kəsilsə, maaq təhsil edir. Amma burada niyə kəsilir? Yanımda komisiyanın üzvü vardı, müəllimə ulaşdı. Məsələni bilir də məktəb amma. Dedi, neçə nə bu yazı sahib verilir ki, apar yazıda gətir, özünüz də müəllimsiniz. Bu yazılan yazı gözün qabağında yoxlanır, öz yazı, kitabdan köçür kətirir, bundan insanın uşağı yüksək qiymət alanmır. Və gör, bu nə tər yaxşı adamdır ki, sənin yoldaşın bunu bilə-bilə imtihanından kəsdi, məktəbdə saxladı. Getdi birində özələrinin evində oxudu və gəldi. Amma görsəm, sənin gələ, axırda nəsə müəllimən elə ağlamağa təsir edir, getdi, qızda yüksək qiymət yazdı, dedi, aralanmıyor. Ancaq intiqamınızı da almış oldunuz. Mənə bu hamdan aldıq da. Əsas oldu. Ondan sonra mən müəllim oldum, yoxsa mən müəllim açıq deyim ki, olmaq fikrimdə yox idi. Belə maraqlı hadisə deyəndə oğlanlarımız çox da cəli idi. Onlar həmişə müəllimələrin başını oyun çıxardı. Nə bilim, belə qapın zadı bağlayırdılar, dalda qoyurdular müəllimə. Biz də düzdür, qıraqdan baxıb həmişə gülürdü. Ancaq qoşulmuruz. Bəli. Ancaq qoşulmuruz. Yox, yox. Biz oğlanlar işə qarışmırdıq. Çünki oğlanlar özləri öz günahlarını bilirdi və bir dərs həmişə ayaq üstə qalırdılar. Ona görə heç vaxt biz qoşulmurduq. Amma gülürdük gülməyinə çünki. Xoşunuza gəlir. Xoş gəlirdi o vaxtla, uşaqlıq vaxtları. Riyaziyyat müəllim ol, çox istədiyim müəllimimiz idi. Həmişə deyirdi ki, ayaq bu büyünləri dərsə gəlməsin, bu sabahları dərsə gəlməsin. Bir gün dedilər ki, bəs Heydər müəllim məktəbdən çıxıb. Artıq qovuqlar durmuş ki, məktəbdə biz də gözləyirik ki, indir riyaziyyat dərsi başlayacaq. Daha doğrusu, mən də həndəsəni zəif oxuyurdum.
Başladık, indi bunlar Heydər müəllim gelmeyecek. Sevinməkdən başladık ağlaşmağa sinifdəki bayi, indi Heydər müəllim gelmedi. Həmin günlər mənim için çok. Ondan sonra da indi qismət elə gətirdi ki, gəldim universiteti bitirdim. Müəllim işləyəndə Heydər müəllim direktorum oldu. Mən müəllim yoldaşı olduq. İndi dostluğumuz sürür Allah'a şükür. Bizim bir hərbi müəllimimiz var idi 10-cu 11-ci siniflərdə. Bizə həmişə hərbi dəftəri tutturmuşdu. Yəni orada hər şey yazırdı hərbi ilə bağlı. İlk səhifələrində də hərbi andı yazdırmışdı və onu əzbərlətdirirdi bizə həmişə. Sonra güllələrin neçə milli olur onları yazdırıb öyrədirdi. Sonra hərbi hissəyə bizi ekskursiyaya aparırdı. Orada əsgər yataqxanasına, yeməkxanasına tanış olmuşuq. Eyni zamanda silahları necə söküb yığırlar. Bunda yəni bizə göstərmişdi. Ən yadda qalan yəni hadisələrdən biri bu oldu. Suallarımıza hazırsınız? Bunun sual verəcəyinizi bilmirəm ki, sürprizlər üst-üstə gəlir. İndi qoy görək inşallah suallara cavab verə bilərik. Növlərinin sayı ən az olan bitki qrupu hansıdır? Növlərinin sayı ən az olan bitki qrupu hansıdır? Çılpaq toxumlar. Bəkəsi deyəsiz. Nədir? Paxlalı bitkilər. Ondan sonra var çılpaq toxumlar. İndi hansıdır cavabı? Yəqin ki, örtülü toxumlar olar. Ən az olan bitki qrupu deyirsiniz, örtülü toxumlar. Mən onları bilmirəm ki. Mən sizin cavabı qəbul edirəm. Çox istəyərdim ki, düzgün cavab verəsiniz. Ancaq çılpaq toxumlar. Çılpaq toxumlardır. Yadınıza düşmürək. Yox, mayı ilə gəlir ki, bir əsas sürprizin də oldu. Davamı var. Qədim dəmir dövründə Azərbaycanın əlaqələr saxladığı qədim şərqin ən qüdrətli dövləti hansıdır? İndi sizcə test xeyirdir, yoxsa belə sual cavab? Yox, bu doğru ayrı sual verəsə, onu cavab verəm. Narazıyam o məsələdə. Yaxşı. Asur, təxmini Asur yadımdadır, Asur dövləti. Asur yəni deyirsiniz? Asur dövlətidir, sonra... Manna dövləti. Manna. Bilmirəm, sizə soruşuram. Çox istəyərdim ki, sizi təbrik edirəm, ancaq təəssüf edirəm, Asur yaydı bu. Növbəti fənnimiz coğrafiya fənnindən olacaq. Əraziyə siklon daxil olarsa, hava necə olar? Yəqin ki, yağmursuz. Elə-belə tutqun hava olur. Bulutlu, yağmurlu, soyuq. Yağmursuz, küləkli, bir də bulutsuz. Mən sizin sualımızın 3 cavabından yalnız birini qəbul edirəm, küləklini. Təəssüf ki, düzgün cavab vermədiniz. Buludlu, yağışlı və küləkli olmalıydı. Ədəbiyyat fənni. Əminəm ki, 100% doğru cavab tapacaqsınız. Yox, ədəbiyyata elə şey tapıb deyəcəksən ki, ağla gəlmir. Yox, asan sualdır. Molla Nəsrəddin jurnalının nəşrinə başlamaqla Azərbaycanda, eləcə də yaxın şərqdə satirik jurnalistikanın əsasını qoyan yazıcı dramaturq kimdir? Cəlil Məhməd Quluzadə. İndi sizcə müəllimləriniz baxıb nə fikirləşir? Yəqin ki, deyirlər çox şey yadımdan çıxır. Bu normaldır yoxsa? Normaldır əslində. Çünki haradasıda neçə ildir bitirmişəm. Cəlil Məhməd Quluzadə. Nizəl Əkbər Sadir. Cəlil Məhməd Quluzadə deyir, Mirzə Cəlil deyir. Onu hamı Mirzə Cəlil deyir, ancaq Cəlil Məhməd Quluzadə tamamilə doğru cavabdır. Təbrik edirəm. Təbrik edirəm, o bizim sənətimiz. Tərkibindəki sadə cümlələrdən biri qramatik cəhətdən müstəqil, digəri isə ondan asılı olan mürəkkəb cümlə necə adlanır? Tabeli mürəkkəb cümlədir. Tabeli mürəkkəb cümlədir. 100%. Bəlkə biraz da fikirəcəz. Tabesiz. Tabesiz, bəlkə tabelidir. Tabesiz. Siz nə cavab vermişdiniz? Nə fikrinizi dəyişdiniz? Tabelidir əslində. Tabeli mürəkkəb cümlə olar yəni. Niyə? Elə dediyiniz, mən də fikrimə, ağlıma gələn dedim. Çünki bu dəfə deyəcəyimi sualın cavabına atıram sadəcə. Getdi, düşdü, düşdü, düşmədi, düşmədi.
Ben nasıl cevabım? Tabelini kabul edeyim. Kabul edeyim cevabı. Edeyim. Sizi çaşdırmaq çok asandı. Düz dediniz, tabeli mürəkkəb cümlədir. 9 dəfə 90 neçə edin? Çok baramdır, 810. Peki, bilməyəsiniz fazla. 810. Niye? 9 dəfə 981, 0 da geldi 810. 810 yoksa 180? Niye 180? 9 dəfə 90, 180 edin, 2'ye vurmuşsunuz 180 edin. Cevabınız doğrudur. Hə, da bu da doğru olacaq deyilsin. Kompüterlerden ve şebekelerden, xüsusən internetten istifadə etməklə bağlı olan yeni fən ve yeni informasiya sanayisi sahəsi necə adlanır? İnformatika. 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 Hə, informatikadan başqası xəyalıma gəlmir. İnformatika. Qəbul edeyim cevabınızı. Sfumato, rəssamlıqda figur, sfumato, rəssamlıqda figur və əşyaları bürüyən havanı vermək üçün ümumi təsvirin yumşaldılması texnikasıdır, sfumato. Bu üsulu nəzəriyyədə və praktikada ilk dəfə kim tərəfindən yaradılıb? Da Vinci. Aslında bilmirəm. Mən, bax olar, bax. Bizimkilərdən Səttar Bəhluzadə. İlk dəfə Səttar Bəhluzadə üzrə kölgələr verib. Bilmirəm də, indi mən nə desəm bu yalan olacaq. Cavabınız var mı? Mən elə hansı tərəfə geçsəm elə özümüzünkilərdən yapışım və yəqin ki 99% cavabım səhvdir. Amma Azərbaycan üçün elə Səttar Bəhluzadə deyirəm. Picasso. Qəbul edeyim cavabınızı. Eləyim. Növbəti sualımız sizin zəif nöqtəniz ingilis dilindəndir. Hə. I am proud to be Azerbaycani kəlməsini tərcümə edin. Azərbaycanı mən sevirəm, yoxsa... I am proud. Sevmək, love. Görürəm, Azərbaycanı yaxşı görürəm. I am sözünü mən də bilirəm ki, I am sözünü kömək edin. Siz o birisini kömək edin. Proud, bir dənə proud sözü var. Proud to be Azerbaycani. Sizə gələk proud-u kömək edirdiniz, mən də o birilərini bilərdim. Onu eləsəm, cavabını tapacaq. Kəlməsini tərcümə edin. I am... Bildim, mən. Proud to be Azerbaycan. Azerbaycanda yaşayıram. Sadece olarak... Bir tane o proud'u proud hiç kim bilmiyor. Azerbaycanda başa düşürürler, məni de başa düşürürler. Deyim cevabı. Geliyorum. Mən Azerbaycanlı olduğum için fəxr edirəm. Rəhmət edir, Ali Rüsusun. Bəli. Mən tarix müəllimiyəm, necə deyərsin? I am a historian teacher. Mən Azerbaycanlı olduğum için gurur duyuram. Təbrik edirəm. Mən Azərbaycanlı olduğum üçün fəxr edirəm. Biz də fəxr edirik, təbrik edirik. 20-ci əsrin əvvəllərinə qədər Azərbaycanda baş geyimi olmaqla yanaşı həm də simvol sayılırdı. Cəsarət, ləyaqət və şərəf rəmzi hesab olunan bu geyim hansıdır? Papaq. Həm də onun rəqsi var. Papaq rəqsi. Valla, papaq ola bilər yəqin ki, sadəcə olaraq tapamıram. Tapıbsız da, niye axtarsız? Papaq da da. Kəlağayı deyim. Kəlağayı rəqsini hiç oynamışsınız mı? Yox. Nesardan tapdınız? Papaq olar. Qəbul edeyim. Eləyim. Təbrik edirəm. Qəhrəmanlıq rəmzi var, ancaq papaq olar. Bilər. Düzgün cavabdır, təbrik edirəm. Bunu da bilməyəcəksə də yaşamaq yaxşı ki. Suallarımız bitdi. Öz-özü necə hiss edirsiniz, onu deyin. Çox əzici. Niye? Çünkü tanış olmayan suallar idi. Görün şagirdler, tələbələr nə dərd çəkir də müəllimlərin əlində. Biraz yenilədi, məktəblərinizə qayıtdınız, xatirələrinizi oyatdınız. Bu da sizin üçün və bizim üçün de fərqli bir... Bizim de xatirələr. O koca xatirələr de yaşayırlar. Çox sağ olun, təşəkkür edirik. Sağ olun ki geldiniz. Sağ olun. Sağ olun. Suallarımız bitti. Özünüzü necə hiss edirsiniz? Çox sağ olun, gözəl. Dəqiq. Özünüzü yaxşı mı hissediyorsunuz? Tabii ki. Sağ olun, teşekkür ederim ki geldiniz. Sağ olun. Sağ olun. Doğrudan çok maraqlı oldu. Həqiqətən sanki məktəblərimə bir də qayıtdım. Sanki yaddaşımı təzələdim. Düz unutduğum suallar olubdu, vaxtı ilə bildiyim. Amma da məncə normaldır, üstündən çox il keçmişim. Çok sağ olun, teşekkür ederim.